Dediyim kimi hal-hazırda bu gün qan ilə tarix yazan 44 gün vətən müharibəsinin şəhidi Mahmudlu Babək Süleymanoğlunun 3-cü il dönümüdür qəbir məzar ziyarətidir. Allah şəhidlərimizə rəhmət eləsin. Allah canım şəhidlərimizə rəhmət eləsin. Ruhu şad olsun. Şəhidlərimizin ruhun bizlərə dua etsin inşallah. Allah rəhmət eləsin. Allah qəbul etsin. Ya Allah. Komiser buyurun. Şəhidlərimizin ruhu haqqında salavat. Allahumma salli ala Muhammedin ve ali Muhammed. Şəhidimizin ruhu haqqında salavat. Allahumma salli ala Muhammedin ve ali Muhammed. Cəmiyyətinə gələn bu cəmiyyətin əhvalı haqqında salavat. Allahumma salli ala Muhammedin. Dediyim kimi hal-hazırda Babək Mahmudlunun bugün məzar ziyarətidir. 3-cü il dönümüdür. Allah ruhunu şad eləsin. Babəkin simasında bütün şəhidlərimiz 1-ci və 2-ci Qarabağ müharibəsini bugünkü günə kimi şəhid olanların ruhları şad olsun. Allah şəhidlərimizi rəhmət eləsin. Qazilərimizə Allah şəfa versin. Bədənin müəyyən hissəsini keçən qazilərimizdə. Allah veteranlarımıza can sağlığı versin. Amin. Allah canım şəhidlərimizi. Min ba'dihi min zundi min as-samai ve ma kunna munzilin. İn kaunet illahu sayhatan wahidatan ve izahum qamidun. Ya hasratan ala al-ibad. وَيَأْتِيهِمْ مِنْ رَسُولٍ إِلَّا كَانُوا بِهِ يَخْرَجُونَ مِنْهَا هَبًّا فَمِنْهُ يَأْكُلُونَ وَجَعَلْنَا فِيهَا جَنَّاتٍ مِنْ نَخِيلٍ وَعِنَابٍ وَجَعَلْنَا فِيهَا مِنَ الْعُيُونِ لِيَأْكُلُوا مِنْ ثَمَرِهِ وَمَا عَمِلَتْ أَيْدِيهِمْ فَلَا يَشْكُرُونَ سُبْحَانَ الَّذِي خَلَقَ الْأَزْوَاجَ كُلَّهَا مِمَّا تُنْبِتُ الْأَرْضُ عَلَى مُحَمَّدٍ وَآلِهِ محمد الليل نسلخ منه النهار فإذا هم مظلمون والشمس تزيل